Salam dostlar, bugünlerim bu dersimizde Spring Web'e bakacağız. Spring Web'de Hello World Interaction edeceğiz. Çok yani Core Spring'de olduğuma göre, Spring Boot olmadığına göre çok da derin şeylere girmeyeceğim. Sadece olarak boot'a geçmezden önce müeyyen lazımlı şeyleri danıştık ki boot'a geçende artık Spring Boot'ta nelerin bize asanlaştığını rahat dərkiləyək ve arka planda nelerin olduğunu başa düşək. Onun için boot'a gələr bu periodu gəldik. Bugünkü mövzudan sonra Spring Boot üzrə davam edəcəyik. Digər mövzuları rahat olsun ve bugünün tələbinə uyğun gedəcəyik. Bugünlərim Spring Web MVC haqqında danışacağıq. Sadə bir Hello World example edəcəyik və bitirəcəyik. İlk öncə Spring Web'də web haqqında, yəni hər kəsin məlumatı, yəni bu videonu izləyən kəslərin məlumatlı olması lazımdır. Java Web addımını ilk dəfə bilirsiniz ki, serverlərlə başlayır web'də. Request, response necə gəlir, necə gelir və s. HTTP metodlar, get, post və s. bunların nə olduğunu artıq servlet bölməsindən bilmiş olmanız lazım. Spring Web'də MVC pattern'ı izləyir. MVC pattern olaraq bəs istifadə edir web proseslərini və ona görə də biz Spring Web MVC library'ını istifadə edəcəyik. Spring'in bizə təqdim elədi. MVC nədir? MVC Model View Controller'dir. Başqa frameworklardan məlumatınız varsa bu pattern haqqında yəqin ki məlumatınız var. Mən sadəcə bir balaca MVC-nin nə olduğunu izah edeyim. Ola bilər ki, videonu izləyən dostlardan kimlərsə MVC-nin nə olduğunu bilməmiş ola bilər. MVC. Okay. MVC-nin açıqlaması Model View Controller deməkdir. Controller. Model View Controller. Nə deməkdir bu Model Controller? Bu bir pattern-dir, bir structure-dir, belə deyək. Bizim yəni siz serverlərdən vəsait məlumatınız varsa ümumiyyətlə web aləmində proses necə işləyir? Request response üzərindədir hər şeyimiz. Yəni biz burada bir requestimiz olur. Request yəni hər hansı bir sorğudur. Yəni biz browser açıb, Google açıb istənilən bir axtarış eləmək üçün yazacağımız bir data və enter basdıqdan sonra aslında biz bir request göndəririk. Hara? Məsələn Google-da axtarırıqsa Google-un serverinə request göndəririk, qarşılığında nəsə istəyirik, cavab istəyirik. Arxa tərəfdən request-i göndərən tərəf, yəni biz, user, requester, bir request göndəririk, mümkün mü? Hara? Hər hansı bir, yəni sistemə göndəririk. Bu Google ola bilər, ya da Facebook ola bilər, ya da başqa bir şey oldu. Mümkün mü? Bu bizim üçün, yəni request-i göndərəcəyimiz tərəf, yəni request-i qəbul edən tərəf dolayısıyla bizim üçün bir server rolunu oynamış olur. Request-i göndərən tərəfdə bir client rolunu oynamış olur. Yəni web browser-dən göndərəcəyimiz ya da hər hansı başqa bir yerdən göndərəcəyimiz request client adlanır. Request-i qəbul edən tərəf server adlanır. Okay mı? Bu göndərən, bu sizsiniz. Bu da qəbul edən machine. Yəni alacaq və qarşılığında gələn soruya uyğun cavab qaytaracaq. Və bunun geriyə döndərəcəyi cavab da response deyirik. Yəni web aləmində iki əsas bu anlayışdır. Request response. Xatırlatma olsun deyə bilməyən dostlar üçün qeyd edirəm. Yəni client serverə sorğunu göndərir. Server sorğunu alır, işləyir. Yəni öz tərəfində server başqa-başqa yerlərdə məlumat götürə bilir və geriyə yeni bir request-in tələbinə uyğun bir data, bir cavab qaytarır və client bunu alır. Request və response üzərindən gedir bu proseslər. Tamam mı? Yəni bu server elə bilin ki, sizin bir müştəri məsələn marketə gedir. Satıcıdan hər hansı məlumatlar istəyir, yəni qənd istəyir, çay istəyir və s. Satıcı qəndi bir başqa bölmədən, vitrindən götürür, çayı bir başqa bölmədən, vitrindən götürür və s. Axırda collect edir bütün malları və müştəriyə təqdim edir. Birləşdirir, bir torbaya yığır və müştəriyə təqdim edir. Müştərinin requestinə uyğun başqa-başqa yerlərdən dataları, yəni malları götürdü və təqdim edir. Bizim buradakı serverimizdə oxşar şəkildə məlumatlar aldı. Alacağı məlumatın biri burada başqa yerlərdə ola bilər. Yəni server bu məlumatı bu tərəflərdən ayrı-ayrı yerlərdən toplamış ola bilər. Requester üçün bunun fərqi yoxdur. Request alacağı requester, yəni client alacağı bu responsa baxacaqdır.
Yəni requesti qəbul edib, onu işləyib, yeni nəticə olaraq responsu hazırlayıb geri döndərən serverdir. Okay? Bu olur server, ona görə bu da olur client, client və serverdir. Və bu sorğunun gedib gəlmə şəkli request response üzərindən gedir. Okay. Servere gedən requestlər və qayıdan responslar hər hansı bir protokol üzərindən baş verir. Yəni, necə deyim, sadə dildə desə, internetdə müəyyən internet protokolları var ki, nə bileyim, HTTP, FTP, SMTP vesaire müxtəlif protokollar ola bilər. Bizim burada istifadə edəcəyimiz, yəni protokol HTTP protokolu, Hypertext Transfer Protocol gedir açıqlaması. HTTP, siz bunu çox görmüş ola bilərsiniz. Yəni, browserə yazdı, bir link yazdınız, həmişə qarşısına avtomatik HTTP yazılır. Yəni, gedən bu requestlər HTTP protokolu üzərindən gedir və HTTP protokolu üzərindən responslar qayıdır. Gedən requestin də bir neçə növü olur. Request var get, request var post. Ona görə requestlərimiz fərqlənir. Get request var, post request var, put, delete vesaire çoxdur. Mən iki tanesini qeyd edirəm əsas. Get request var, post request var. Hər ikisində client request'i göndərir servere və responsu qəbul edir. Sadəcə olaraq müəyyən formalar var. Get request göndərəndə URL-də bəzi datalar, sual, parametrlər göndərmək mümkün olur. Post request'də isə URL-də yox, daha çox datalar body olur request'də. O body'de göndermiş olur. Buradan bir balaca hatırlatma vermek istedim. Sadece detaylı isteseniz bunu öğrenmeniz lazımdır ki siz başa düşersiniz ki bu necə işlidir. Bunun için tövsiyeli yardım ki ümumiyyətli Java'da servlet vesaire necə işlidir. Gidip o sitelerden ümumiyyətli bu web'in necə işlediğini anlayasınız. Ben bir hatırlatma olsun diye dedim. Yani bu videonu hiç izlemeyenler devam edebilsinler. Bir məlumat olsun dedim. MVC nedir burada? MVC o demektir ki biz Request'i gönderdik. Request'i gönderen taraf. Request'i gönderimiz servere. Serverde yani bizim application'ımızın strukturu nedir? Kod yazan zaman her şeyi rahat olsun diye. Mesela şunu önceler HTML'ler var, CSS'ler var ki response geldi. Browser'da görsenen data. Çok seriyeli, geçen mühendis dizaynıdır. Düzdür mü? Gelen datanı HTML CSS'lerden istifade edilerek, süsleyerek, bezleyerek ve user'e gösterir ki, gelen malumat normal olsun. Mesela biz bir user'in adını, soyadını her hansı bir formada geri qaytarırsa, bu adı, soyadı süslenmiş, bezenmiş formada HTML CSS'den istifade edilerek, bezleyerek, browser HTML CSS kodlarını tanıyır, ona uygun bir stil yaradır ve bu adı, soyad ya da her hansı bir başka malumatlar olabilir. Daha güzel formada görünmeye başlıyor. Bak bu HTML CSS ile istifade edip browser'a çıkardık. User'a gösterdiğimiz kıymet, response'da kaydı bu user'a teqdim olunan, client'a teqdim olan kıymet. Bizim adlanır view'umuz. Ne adlanır? View'umuz adlanır. View. Biz buna sadece view deyiriz. O şey view deyiriz. View demen neymiş bizim için? HTML CSS sayfalarıymış. Bu bizim view'umuz. Buna view deyiriz. Okey mi? Data hardan gelir? Gelir database'den, veri bazasından data götürülür. Ne bileyim ya da herhangi bir business logic'a işlenir, data yaranır bir yani request uygun malumat calculate olunur, hesaplanır bir forma teşkil olunur. Bak, malumatların geldiği bu şey adlanır data model. Yani model bizim adi mesela Java'dan götürsük. Klaslarımızdı ki, adet klaslardı. Bu database'den data götürebilir. Her hansı bir business logic işleyebilir içerisinde vesaire. Bu bizim modelimizdi. Data bu modelden gelir. Okay. Bu modelden gelen data buraya user'a verilip görselmeli. Ama pattern'ın prinsipi budur ki, bu ikisi birbaşa danışabilmez. O ikisini alakalendirmek için, yani client'tan gelen soruya uygun malumatı modelden alıp view'ye göndermek için bunları əlaqələndirən bir nəyə ehtiyac var? Bir demə əlaqələndiriciyə ehtiyac var. Kısaca desək, bax buna da deyirlər controller. Okay? Buna nə deyirlər? Controller. Controller'ın işi nədir? Controller client request'i verir controller'a. Yəni bizim bu request'imizdir. Gəlir controller'a. Controller
Uyğun datanı modele istəyir. Model datanı kontrollere verir. Kontroller datanı view'ye ötürür. Okey mi? Bu view da belə deyək, view şeklinde client'a ötürülmüş olur. Model view controller MVC pattern forması budur. Yani request controller'a gelir. Controller modelden lazımını tələb təqdim istəyir. Model controller'a təqdim edir. Controller view'ye. Yani birbaşa model view bir arada olmur. Bu üstünlüğü ne olur bu prinsipin? Üstünlüğü olur ki, mesela view'un modelin işi birbirine karışmır. View'un işi view'ya, modelin işi modele təsir edilir. Controller de bunları əlaqələndirir. Spring web aleminde bu pattern izleyir. Spring Web MVC olarak gelir. Ola bilər ki, videomuzu izleyen şahslar, kardeşler, dostlar düşünə bilərlər ki, bugünün tələbində biz zaten Vue istifadə eləmiyoruz. Yəni backend developer olarak bizim Vue'ya ehtiyacımız yoxdur. Ola bilər kimsə full stack yazır ya hər hansı bir Angular, React vesaire istifadə eləsə, ha okey, full stack'de istifadə eləyə bilər. Amma ola bilər ki, bugün mən özüm də backend olduğumuza görə bizə HTML, CSS hissəsi lazım deyil. Okey mi? Amma Spring, biz çünki REST API'lar yazarıq, geriyə JSON qaytarırıq. Burada fərq yoxdur. Spring yenə də bu MVC pattern'ı izleyir. Yani REST API'larda da. Burada view əvəzinə HTML CSS əvəzinə ne olur? HTML CSS əvəzinə mesela biz geriyə ne qaytarmış oluruq? Mesela XML, JSON vesaire datanı bu formada təqdim edə bilər. Yani yenə de hemen pattern üzerinden gelir. HTML CSS olarak bir web page değil de XML, JSON vesaire bir tipte data kaytarmış oluruq. Yine de MVC pattern'ı follow eləmiş oluruq. Okey mi? View'umuz burada sadece olarak HTML CSS'lerin değil de datanın özü olmuş olur. Modelden gelen belə deyil, datanın JSON formada ya da XML formada ya da başka herhangi formada lazımsa formada kaytarılması. Yani bu MVC pattern'ı follow olunur yine. Yani bakmayarak ki biz backend'dik. Backend olarak bize yine de herhangi bir məqamda HTML CSS yani web page lazım olmuş olur. Hansı case'lerde mesela business talebe uygun olarak tutay ki bir PDF generate lazımdır. HTML sayfanı email olarak göndermek lazımdır. Bu halda bizim backend sayfamızda bir view'ya ihtiyacımız olur. O zaman biz yine de view formasını istifade edebilerek yahut da security bakımından bazen login sayfaları, parolun update'i vesaire backend tarafta, server tarafta saxlanılır. O zaman da düz bize dizayn edip sayfanı verir ama onun kullanması vesaire bizim view bilimimizden asıl olacak. Yani genelde yani common olarak devamlı çok istifade edemese bile bize lazım olur yani development dünyamızda. Ama ümumi genel olarak JSON API'ler yazanda biz JSON filan istifade edirik. Genelde Spring bize Web MVC pattern'ını təqdim edir. Okey? Bu MVC ile bizim sadece bir internet akışımız oldu, tanıştığımız oldu. Biz keçici hal-hazırda Spring tarafı interfeysimizi açacağız ve orada web'in necə işlediğini bir anlatacağız. Yani kod olarak bir hello world edeceğiz. Ve sonraki prosesleri biz Spring Boot'a keçeceğiz. Daha modern formada edeceğiz. İlk olarak ben üstün tuttum ki biz Boot'tan önceki bir dövrdə necə olduğunu ve Boot'da bu web alemi, ümumiyyətlə Spring'in diğer hisseleri hansı formada işler, bize hansı rahatlıkları getirip onu daha rahat anlayaq diye bu formada sadi de olsa MVC'ye introduction eləmək istedim kordu. Okey dostlar. Qaydaq IntelliJ hissəsində gəlin bir yeni project yaradaq və o projectin üzerinde biz devam edək. Deməli, example. Okey. Deməli, fail menüsündən New Project deyirik. Biz Maven seçirdik, düzdür. Maven seçirdik və Next olarak gedirdik. Yenə Maven olacaq, amma bu dəfə bizdə bu Maven'dan
biz web proyekti olarak yaratmasını isteyeceğiz. Çünkü bize web için müeyyen lazım şeyler var. Düzü mən çoxdan da web yaratmıram burada şu adımdan çıxıb. Bəzi case-ləri baxacağım, bilmirəm. Mən web seçməliydim, yoxsa Maven'dan burada hansısa archetype seçməliydim. Jü həqiqətən unutmuşam, bir şeyi çox istifadə eləməyəndə artıq unutulur gedir. Deməli, create. Deməli, biz baxaq bir dəqiqə, bircə dəqiqə tələsməyin. Deməli. Web. Web. Gəlin web seçin bir dənə. Ne istediğim görüm ne var burada. Səhv olarsa yeniden qaytararıq. Ama mən web seçsəm bu Maven Project olmayacak. Mən projektimin Maven olmasını istəyirəm ki dependenslərimi əlavə edeyim. Deməli burada 100% Maven seçməliyik. Ama burada bu siyahıda bir şey olmalıdır ki onun web olduğunu. Hə, burada bir archetype Maven var. Mən onu necə istifadə edə bilərəm? Web. Aha. Mən buradan bu web app var. Buna quş koyduqdan sonra web app var. Bunu seçirəm bir dəqiqə. Bu mənə səhv xatırlamıramsa web verməlidir. Spring MVC example deyək adına proyektimizin və next deyək. Deməli buradan bir şey dəyişmək ehtiyacı var mı? Xeyr. Finish deyək. Və this window deyək. Elə o artıq xəbirin etmama hissəni silsin. Və bunu yaratsın. Görək düzgün web yarattı mı? Bunu close eləyin. Mənim üçün nələrsə download eləyir. Bunu Maven edir. Görün mənə normal bir web yaradım mı? Hələ ki bu ildə eləsin proyekti. Bu ildə elədikdən sonra mənə tam olaraq istədiyim formada bir project heydim. Elədi yoksa yox. Bir dəqiqə onu biləcək. Bu il gedənə oxşayır. Ama benim deyəsən istediğim bir şey yok hala bitmeyip indi bitti. Aha, süper. Okey. Mənə web formada yaradı. Pardon bildim web yaradı. Artık web app package'ini yarattı. Burada bir web inf var. İçinde web XML var. Servlette falan işlemişsiniz. Artık bir yani Java'da ümumiyyətlə web'le işlemişsiniz. Spring'den önce siz bunu görürsünüz. Ve Hello World index.jsp. Yani default bir JSP sayfası yarattı. Mən hala Spring'e keçmədən bunu bir run eləmək istəyirəm. Bunu run eləmək üçün mənə ne lazımdır? Bir application server lazımdır. Yani dolayısıyla Tomcat lazımdır. Biz Tomcat'i yükləməliyik. Bizdə bir Tomcat olmalıdır. Yani application serverimiz olmalı ki, biz bunu run eləyə bilək. Sonra Tomcat'i IntelliJ config eləməliyik və bunu siz eləmişsinizsə, bu işte sizə rahat olacaq. Mən də bildiyim qədərilə Tomcat'im yoxdur. Bir gedə Tomcat download edək. Download Tomcat for Windows işlədirsinizsə for Windows deyə bilərsiniz. Mən də Mac olduğu üçün for Mac yazıram. Zip olmalıdır. Ola bilsin elə də fərq olmaz amma yenə mən yazdım. Windows üçün siz for Windows yazarsınız. MSI falan ya da Exe falan olarsa rahat yükləyərsiniz. Burada Windows için installer var. Rahat. Bunu klikleyip yükləyərsiniz. Ben bilmirəm. Mac için bir installer görmürəm. Herhalde düşünürəm ki zip için fərq olmaz. Zip işləyər. Düzü çok da biraz bilmirəm hansı zip işləyər Mac'da. Elə də çoxlu təcrübəm yoxdur Mac'da. Yenə birini yoxlayacağım. Bu hissəsi sizdə artıq varsa videonun sürətli irəli çəkə bilərsiniz. Yəni vaxt itirməmək üçün. Yəni artıq sizdə hazır yüklüdürsə Tomcat'ınız. Tomcat baxaq burada bin patkası var. Bir binimiz var. Yəni zipi unzip elədikdən sonra ya da siz Windows'dan rahat istifadə eləyə bilirsinizsə. Tomcat'in içərisinə girəndə Tomcat'in içərisində bir dənə bizim deməli Conf folderimiz var. Giririk conf folderine. Bir balaca konfigurasiya eləyək Tomcat'i. Burada deməli Tomcat User XML deyilən bir hissəsi var. Tomcat Users XML'de mesela siz Notepad++'dan open eləyə bilərsiniz Windows için. XML failimizi açırıq. Tomcat Users XML. Niyə açırıq bunu? Burada user təyin eləmək için. Burada fikir verirsinizsə
Deməli, user hissi təyin eləmək lazımdır. Bunlar komentariyadadır. Biz user yarada bilərik. Hər hansı birini burada bizə nümunə üçün verib nələr lazımdır. Tomcat'la təcrübəniz varsa, yəqin ki, bu YouTube hissəsi çətin olmayacaq. Məsələn, axırıncını uncomment eləyirəm. Uncomment elədim axırıncını. Burada müəyyən rol filan var. Neyse. Gəl hamısını uncomment eləmiyim. Deməli. Okay. Deməli, username rol 1 deyir. Məsələn, mən username'ı tutaq ki, Yusuf deyirəm. Password'ı dəyişə bilərsən. Tutaq ki, password 1, 2, 3, 4, 5 koyuram. Okay. Burada roles rol 1'dir. Rollar ne var? Tomcat'da dostlar rollar var. Müeyyen admin sayfasına vesaire girmek için müeyyen rollar var. Manager gibi diyelim roluna. Okay. Manager gibi diyelim. Bilmiyorum bu rolu açmak lazım mı yoksa otomatik təyin edilir. Yani müeyyen rollar var ki onları isteyebilir. Ne bileyim manager script rolunu isteyebilir. Neyse alabilir istese alabiliriz. Neyse bu faylda bir tane user'ı elədim ki mənim user'im ve password'um budur. Təyin elədim. Vesselam. Tomcat'im düzgün formada olmuş olmalı. Ayrıca da start eləyə bilərik Tomcat'imizi. Ayrıca start eləmək üçün burada deməli bu başka faylda bana fikir vermeyin. Ayrıca start eləmək üçün mən bin folder'ına girib burada start sh yaxud start bat var Windows üçün oradan start eləyə bilərik. Çünki hər sənd ki görmədim onu. Startup buradadır, bat burada yaxud sh burada. Okay. Mən Tomcat'ı Intel ilə konfigür edib Intel'i əlavə etmək istəyirəm. Buradan application-a add configuration deyirəm. Ve add configuration bölməsində burada olmalıdır. New add new deyirəm və buradan sona gəlirəm. Burada Tomcat olmalıdır. Local remote web sphere'de Tomcat değil. Tomcat, aha. Tomcat Y'ye local remote değil. Local seçək. Fark olmamalıdır. Tomcat'a ad verebilirsiniz. Ne bileyim Tomcat hansı versiyatısa deyabilirsiniz. Elə Tomcat dedim neyim olarak. Ne istesiniz verebilirsiniz. Application server. Buradan seçək Tomcat'imizi. Configure'a basaq. Buradan yüklədiyimiz Tomcat'i baxaq, hara yükləmişik. Tomcat'imizi axtaraq. Apache Tomcat. Ana folderi seçdim. Əlavə elədim. Okay. Deməli 960 versiyasıdır. Hennan deyir, bilmirəm, işləyə işləməz. Nəsə xəbərdarlıq elədi mənə. Okay. 80-80 portundadır Tomcat'imiz. Deployment, logs, hər hansı bir digər hissələrə baxalım nəsə lazımdır mı? Bildiyim qədər nəsə lazım deyil. Mən bunun user password'unu harada yazacağım? Onu tutamamışam. Burada nəsə istəyir fix düyməsinə basaq görək bizim üçün bunu həll eləyəcəyimi. Okay. Okay. Neyse run eləyəndə belə bir şey eləyər. Apply deyirəm dostlar. Mən burada bilmirəm istəsə əgər əlavə məndən user password verdim onu run eləyəndə ola bilər istəsə əlavə eləyərik. Okey dedim. Artıq Tomcat'i əlavə eləmiş oldum proyektimə. Proyektimi run eləyim dostlar. Proyektimi run eləməyə çalışım. Deməli, run eləyək elə Tomcat üzərindən. Görək bizim indi proyektimiz run olacağımı. İlk öncə run eləməyə çalışaq Tomcat'imizi. Sonra artıq biraz Tomcat'la uğraşmaq lazımdır. Zəhmətli işdir. Bunu bir dərə fix elədikdən sonra proyektimiz run olduqdan sonra normaldır. Ondan sonra Spring'den olan hisselerini biz təqdim edəcəyik ve bitəcəyik. Okey dostlar. Deməli, dostlar biraz Mac'da Tomcat biraz farklı formalardır.
Mən başqa cür onu install elədim. Bura edilə bilmirəm. Sizə edilmə yolunu göstərdim. Yəni Windows işləyəndə edit configuration-dan burada gördüyünüz configure eləyib tonkatınızı seçsiz, əlavə edirsiniz. Şu apply elədiniz və avtomatik qalır. Sıra nədir bu cisim? Mən onu Mac-la biraz çox təcrübəm yoxdur. Yəni təzə işləyirəm Mac-la. Ona görə biraz indi mən başqa bir formada yüklədim. Alınmadı. Mən onu manual deploy edeceğim. Deploy hissəsində, yəni o hissəsi aslında çox da önəmli deyil. Əsas məsələ burada Spring-in anlam hissələrini anlamaqdır. Mən sadəcə olaraq bunu göstərmək istəyirdim ki, application-ımız run olunur, olunmur. Manual mı deploy edək? Öncə bir növünə clean package deyərək proyektimizin build eləyək. Target bölməsinə bizim var faylımız düşdü. Biz buradan Runlend avtomatik Tomcat'a düşəcəkdi. Avtomatik əlavə eləyə bilmədik. Bu varı götürüb biz deploy eləyə bilərik. Bunu manual deploy eləyirəm. Mən öncə bu istifadə elədiyim Tomcat'ı run eləyim. Görüm run olunub mu mənim Tomcat'ım. Local host, local host 8080 deyirik. Aha, Tomcat'imiz işlev vəziyyətdədir. Buradan Tomcat'imizin application'ımızın varını Tomcat'imizə əlavə eləyə bilərik. Ümumi formanı göstərək biz burada. Tomcat'la bağlı çətinliklərimiz olsa ona sonra davam eləyərik. Birinci olaraq biz dedik ki Spring Web MVC dediniz, değil mi? Spring'lə işləmək üçün bizim öncə Spring XML, POM XML'ə Spring'lə bağlı əlavə eləməliyik dependensilərimizi. Ağzınız da və yadınızda isə biz Spring-lə işləyəndə bizə Spring Core, Context və Bin lazım idi ki, biz Application Context, Container, Context şərindən gəlirdi, Bin-indən, Dependency-dən gəlirdi. Binlər üçün Bins və bəzi digər şeylər üçün də Core Dependency əlavə eləmişdik. Onlar olacaq bizdə və əlavə olaraq bu günləri biz əlavə eləyəcəyik. Hansı cari Spring Core əlavə eləyirik. Work Spring Framework'dan versiya 5.3.16 olsun məsələn. Versiyalar yuxarı qaldırmaq lazımdır, bunu bilirsiniz. Əlavə eləyərik onu yuxarıya. Dependency bizə başqa nə lazım idi? Spring məsələn Bins əlavə eləmişdik. Bu dəfə də Spring Bins əlavə eləyək. 5.3.16 versiya axırıncı. Siz versiyonları əvvəlki videolarda bilirsiniz. Yuxarıda property bölməsində yaradıb burada göstərsəniz daha yaxşıdır. Mən daha onu göstərmirəm bu mövzumuzda. Axırıncı əlavə elədiyimiz bir də Spring nə idi? Context idi. Application context ilə bağlı olan hissələr buradan gəlmişdi. Və bu günləri biz əlavə eləyəcəyik Spring Web MVC. Web MVC əlavə eləyəcəyik. Deməli versiya ilə bağlı 5.3.15 gəldi web MVC-də. Okey, biraz fərqli gəldi. Web ilə bağlı ola bilər. Yoxdur, axırıncı versiya və yaxud ola bilər burada çıxmadı. Və Maven-ı build eləyək, görək bizim dependensilərimiz normal yüklənirmi. Hal-hazırda hər hansı bir problem görmədim. Bizdə web MVC ilə biz ilk Hello World eləyəcəyik ki, yəni bizim Hello World proyektimiz burada index.csp-yə, index.csp-ni çalışdıra bilək. Bu index.csp public-dir, bunu run eləmək olar hal-hazırda. Mən bunu buradan silirəm, buna ehtiyacım yoxdur. Spring üzərindən, yəni mənim view-um açılmalıdır. Mənim view-uma birbaşa access olmayacaq, yəni kimsə mənim view-umu birbaşa aça bilməyəcək, web üzərindən aça biləcək. Mən simple bir example eləyim burada. Çox simple bir example-ımız olsun. Məsələn, tutaq ki, bizim burada serici main web var. Serici main bir də burada Java olmalıydı. Gəlməyib. Gəlin, direktorimizi yaradaq. Java direktorisini yaradaq. Buradan seçirik Java-nı. Resource lazım deyil, onları satarıq. Buradan Java package yaradaq. Hazır nöqtə, nə bilim, spring nöqtə, MVC deyək package-imizin adına. Burada tutaq ki, bir model class-ımız var. Hər hansı bir iş görə bilən class olsun bizim üçün. Tutaq ki, bir employee
Service işini verir. Okey. Bir service class olsun bizim için. Herhangi bir business logic var tutak içerisinde. Halihazırda hiçbir şey mesela için bir mesaj versin halihazırda. Get message. Başka hiçbir şey elemem. Sadece bir return. Hello Spring MVC. Okey. Böyle bir metodumuz var. Servis metodumuz var. Bu metodun user'a bu mesajı göstermek lazımdı view'da. CSP sayfamızda. View'umuz hard olur. View'umuz olur web infin altında burada. Web infin altında biz bir directory yaratabiliriz. Adını views koyabiliriz, page koyabiliriz, nested koyabiliriz. View'larımız burada olur. Bu views'un üzerinden sağ klikli bir CSP sayfamızı yaratırız. CSP file yaratırız. Adını home koyabiliriz. Home.csp oldu. Okay. Home.csp, CSP'nin işleyenler, yani CSP'nin strukturunu artık bilir. İşlemeyenler de böyle bakabilir. Bir HTML sayfada halihazırda gördüğümüz hemen o matı burada almalıyız. Yani biz burada bir yerlerde, nasıl bir H1 tag'inde göstermek istedik. Hemen o modeldeki yani metodumuzun, employee service metodumuzun bu return elədiyi bu metodun nəticəsini video göstereyim. Onu göstermek için bize controller lazımdır. Controller'da necədir? Adi bir class yaradırıq. Mesela adını koyabiliriz. Employer controller. Bu adi bir class'dır. Bunun Spring'in regex'ler, gabble, response'lar vermesi vesaire işlerini, view'un ayarlı işlerini gören controller olması için sadece üzerine add controller annotation'ı koyuyoruz. Gördüğünüz gibi Spring'de her şey annotation'dan gelir. The type annotation'larından biridir. Sadece bunun funksiyası controller olacak. Biz bu controller'dan ne nereye? Servisimizin metodunu çağırmak için bunu inject elemeliyiz. Değil mi? Spring'in prensibine göre. Biz employer servisi inject edilir. Ne edilebiliriz? AutoWire edilebiliriz. Okey. AutoWire edilebiliriz. Yadınızda bu işleyen usulü sadece müəyyən səbəblərdən dolayı Spring recommend eləmir. Səbəblərdən biri, məsələn, mən bunu final eləyə bilərəm. Final eləsəm bu immutable olur, thread save olur. Threadlər bunu dəyişdirə bilmir, paralel threadlər və s. Kütləvi sorğular gələrsə. Məsələn, bir çözə səbəblərindən birisi bu. Biz bunu constructor injection eləməyimiz daha məqsədə uyğundur. Employee, controller, Employee service, employee service deyirik. Və this nöqtə employee service. Okay. Bərabərdir employee service. Biz bunu final edə bilərik. İkinci, məsələn, test eləyən zaman, unit testlər yazan zaman, mən employee kontrolü yaradan zaman bunun konstruktoru parametri qəbul elədiyini və buna bir employee service inject edəcəyimi mütləq bilirəm. Fill level eləyəndə bura bir controller service inject eləmək olduğumu unutmuş ola bilərəm. Başka səbəblər də var. Yəni bu iki səbəb. Başka yəni bəzi səbəblər də var ki, biz Spring yəni bizə recommend edir ki, biz yəni məsləhət görür ki, fill level-da deyil də constructor injection-dan istifadə edək. Biz constructor injection elədik. Ardıcan nə edirik? Ardıcan biz məsələn video gedəcək. Yəni bu servis metodunun nəticəsini çağırıb view-a göndərməliyik. Bir metod əlavə edirik, public. Bu metod məsələn string qaytarır. Metoda hər hansı bir ad verə bilərsən, index tutaq ki. Bu bizim controller-də olan metodlar request-ə cavab verən metodlardır. Yəni request-i qarşılayan metodlardır. Bunun request-i qarşılaması üçün bunun üzərinə hər hansı bir annotation əlavə olunur. Məsələn, bu metod get sorğumu yoxsa post request mi, hansı type request'i qarşılayacağını bilmək üçün bunun üzərinə ona uyğun annotation əlavə edir. Ümumi annotation var, request mapping. Request mapping annotation'ı burada əlavə eləməli. Controller klasının da üzərinə əlavə eləməli. Okay. Request mapping'də ya metodda da olar, controller'da iki de qala bilər, metodlarda iki de. Request mapping'də nə göstərir? Request mapping'də biz sayfa adı göstərir. Məsələn, bura bir slash, məsələn, MVC. Okay. Ya da bir YMP desək.
Biz belə bir şey desək, okey, ya da bir MVC qoyaq adına, MVC desək, o demək ki, bütün servislərin URL-nin başında MVC sözü olacaq. Elə bil ki, necə olur? localhost:80.80 bu application server'in portu, Slack proyektin adı, slash bu gələcək. Okey, bütün burada olan servis metodlarının qarşısında bu deməli ümumi bu fərzi yazmış olursan. Əgər elə bir şeyə ehtiyacın yoxsa bunu burada regress mapping atmağa ehtiyacın yoxdur. Bütün servislərə bu prefiksi vermək istəyirsənsə, hə, o zaman bunu burada yaza bilərsən. Metodumun özünün xüsusi bir pəzi varsa, yəni orada slash MVC, slash, məsələn, home deyəndə bunun işləməsini istəyirəmsə, bunu deyirəm. Bu hansı tip request type olacaq? Burada metod, bərabərdir request metod, get. Məsələn, bu bir get olacaq. Post eləmək üçün buna post yaza bilərsən. O zaman post request-ə cavab edir. Get deyirsən, get request-ə cavab edir. Bu annotation, yəni burada qoydum MVC slash home slash get. Burada da bir slash yaza bilərik. Get request-ə cavab edir. Get request gələndə bu metod işləməyə başlayacaq. Bu annotation biraz uzundur. İçində müəyyən parametrlər əlavə edilir. Sonradan yeni annotation əlavə elədilər. Ümumiyyətlə, get mapping deyə işi biraz asanlaşdırdılar. Tabi bura mesela slash home'u verirsen, pəzi verirsen, get'i vermirsen. Çünki annotation'ın adı get mapping. Post üçün post mapping. Ne bileyim, digərləri üçün de ona yox. Okay. Da bunu istifadə edirik. Çünki bundan daha qısadır. Da, amma bura qoyacağımsa, bura regress mapping qoymalıyım. Çünki bu ümumi klasın bütün metodların aynı olduğuna göre burada regress mapping deyirsən. Ama metodların üzerinde get olacak, post olacak bu işi asanlaştırmak için bu annotation'ı çıxartıblar. Bu da düşünürüm arkada handle'ları ile regress mapping. Okay. Bu index metodu geriye ne kaytarır? Geriye gidecek sayfanın adını kaytarır. Mesela bizim sayfamızın adı nedir? Mesela home. Bu geriye bir home kaytarır. Okay. Sayfanın adını kaytarır ama nokta CSP yazmırsın. Sadece adını yazırsın. Onu konfigürleyeceği uzantısına ne olacağını. Okay. Bu URL'de user'in göreceği attığı bu home. Yani bunun adı index. Herhangi bir başka bir şey olabilir. Yani aynı olacak diye bir şey yok. URL'de user'in göreceği pezdi bu. Ne istesen verebilirsin. Return'de ise ne diyeyim? View'un adıdır. Hansı view'e gidecekse bu metod onun adı. Biz home CSP'ye gideceğiz. Home CSP'nin adıdır uzantısı. Okay. Bura metodda. Eğer gedende view'ya birbaşa gedirsense bu. Eğer gedersen view'ya buradan data alıp göndermek istiyorsanız biz employee servisten nokta get mesaj. Bu her hansı bir obyekt olabilir ya da string olabilir. Biz bir string almışız, değil mi? Bu mesajı view'ya göndermek istiyorum. Nece göndereceğim? Bu mesajı view'ya göndermek için deməli aslında bir neçə variant var. Variantlardan biri budur ki, bura parametre olarak model Spring UI'dan gelen bir model obyektini referans olarak veririz. Spring sağlığında bu model request'e gelir ve gelir. Okey mi? Request için gelir ve hemen sayfaya gelir. Biz mesajı alıp model.add attribute deyip bu servletteki set attribute'un rolünü oynayır. Hemen attribut'tu. Biz attribut'a ad veririk. Mesela mısırcı ya da mesajını istiyorsan ve value'nu verirsin. Value'muz message. Yani bu liste olabilir, her hansı bir employee person obyekt olabilir, ya da string olarak veri yoktur. Aynı şekilde bir veya bir nesi attribut gider ve return home olur. Bu home'a return de bu modeli özüyle aparır. Bu attribut bununla gitmiş olur. Okay. Ve biz bunu burada almak için biz dollar deyip mısırcı diyebiliriz. Eğer o obyekt olarsa obyektten herhangi bir parametre alsan bu. Yani CSP'de CSTL vesaire temalarını bilirsinizse okşar şekilde. Okey mi? Bu hazır. Request'imiz buraya gelecek ve buradan home'a gidecek. Giderken de bak request geldi kontrollere. Modelden kıymet çağırdı. Attribute'a yarattı ve view'ye gönderdi. Görün MVC'nin prensibine uygun işler. View'ni herkes bir başa çağırabilmez. Çünkü view kontrolle çağırmak. Bizim konfigürasyonlarımız olmalı bu meseleleri hal eleme güç. Bir konfigürasyonumuz WebXML'de olacak. Bir de view resolver için konfigürasyon olacak. Biz burada home diyoruz ama home nokta CSP demiyor. Bu nece tanıyacak? Bizim olur
XML konfigürasyonumuz ve de Spring üçün konfigürasyonumuz. XML based konfigürasyon burada. Sağda göstermek. Web'de ne olur? Spring'in web alemine başlayışı Dispatcher Servlet adında bir servlet klasıyla baş verir. Onun üzerinde işte Spring web MVC. Biz servlet yaradanda serveti ve bir zeminde nece konfig edilmiş ise aynı şekilde serveti konfig ediyoruz. Servlet deyirik. Okay. Servlet neyim? Ve sonra bir de servlet klasımız olur. Okey mi? Klasımızın adı org nokta spring nokta web nokta servlet nokta Dispatcher Server. Dispatcher Server Spring MVC library'sinden gelen bir class'ta, bir servlet class'ta biz bunu konfig ederik. Servletler nece konfig edildikse o şekilde. Ve biz bu servlet class'ımıza ad veririk. Dispatcher Server'e ad veririk. Ta ki dispatcher diyelim öyle adına. Okay. Dispatcher. Mesela adını öyle dispatcher gördüm. Tamam. Dispatcher. Dispatcher. Dispatcher adını verdim. Ya sadece MVC adını verir. Ne bileyim. Ya servlet. Ya servlet yaxşı ad değil. Hem Spring adını ver. Spring Dispatcher. Ya necə istiyorsan. Sonra necə edirdik? Servlet mapping vardı yadınızdaysa. Burada hemen burada verdiğimiz adı verirdik. Spring vermişik adına. Yani Spring veririm sizi çalıştırır. Dispatcher diyelim. Okey. Çalışmayasız diye. Yani istediğimizi verebiliriz. Görev pattern'a da drop. Her şey. Yani everything. Okey. Servletimizi bu şekilde biz düzelt şöyle. Ve növbəti hissəmiz bizim bin yaratmamız. Okey mi? Biz bir Spring Bean Configuration edirik. XML based seçtim. Okey mi? Spring Config diyelim. Adını ne koymalıyım? Burada əlavə listener falan əlavə eləməliyəm ki mən əlavə konfigurasiya eləmək istəmirəm. Burada avtomatik biz şeyde konfigi çağırmalıyıq ki Spring işe düşsün. Web avtomatik konfigi çağırır ama avtomatik çağırması için web XML'de konfig olmalıdır. Default olarak biz belə saxlayanda burada verdiğimiz servletin adı nədir? Dispatcher. Dispatcher. Servlet nokta XML. Bu formada bir avtomatik konfig aktarır. Yani servletin adı defis servlet.xml diye Spring bin'e aktarır default olarak. Bu adda verirsek əlavə konfig ihtiyacı yok. Yok burada binimizin adını farklı formada vermek istesek burada əlavə listener'lar konfig eləməliyik. Əlavə konfig eləməmək için elə servletin adı nokta deməli dispatcher servlet diyerek yaratmaq daha yaxşı olan. Burada ne yapacağız dostlar? Burada başka binle bağlı konfigürasyonlarınız olsa eleyebilirsiniz. Burada biz sadece view resolver yani kontrol ile view'nun birbirini tanıması için balaca bir spring konfigürasyon eleyeceğiz. Bir bin yaradırız burada. Okay. Bin klasımızın adı view resolver yani spring'in internal Resource ve Resolver diye bir class var. Biz o class'ın binini yaradırız. Bakalım. Biz bu class'ın binini yaradırız. Ve biz burada sadece olarak property'leri təqdim edirik. Bir prefix'imiz var. Value'su var. Bir de suffix'imiz var. Property. Name suffix. Value'su var. Ve bunu bağladık. Bu nedir? Bu nedir? Buradan request geldi kontrollere indekse bu onu home'a gönderdi. Bu home nedir? Avtomatik olarak home'un bir hansı formada view olduğunu bu XML'den tanıyacak. Biz deyirik ki o home'un prefixine evveline web inf drop views folderimizin adını təqdim edirik. Bizim folderimiz nedir? View'umuzun olduğu yer. Webinf'in altında, Views'un altında. Deyirik ki, yani bu home'u Webinf Views'un altında aktarırsın. Suffix nədir? Altında da nokta, sayfamızın uzantısı nədir? CSP. Nokta CSP görürsün. HTML olarsa nokta HTML. Nədirsə onu görürsün. Yani biz
Kontrollerden home return olunur. O home'un evveline bunu yapıştırır. Burada drop'u unutmayalım. Onu da Vue'ye yapıştırır. Bu web infusion altından home, aklına da nokta.csv, home.csv'ye yönlendirmiş olur. Bu config'i eledikten sonra config'in adı dispatcher servletti. Web XML automatik burada dispatcher servletin servlet name neyse onun adı minus servletle o konfigürasyonu tanıyacak otomatik olarak ve ondan sonra home controller biz run eledikten sonra localhost folder'ın adı /mc/index dese bunu götüreceği ve burada elave edecek. Yani MVC'nin işleme forması bu formada da gördüğünüz gibi sadece konfigürasyonlar bizim vaktimizi aldı. Kontrolleri yaratmak, modeli yaratmak o kadar da çok vaktimizi almadı. Biz sadece WebXML konfigürasyonu ve sadece bir konfigürasyonu eledik. View'umuzu yarattı ve gelen datanı buradan götürdük. Biz Tomcat kaldırmalı olduk. Bunu Tomcat'a config edip deploy elemek vesaire işlerimiz çoktu bizim. Çünkü bu kadar zahmetli iş olduğunu gördük. Bunu göstermek için bu Web MVC introduction'ı çektik. Yani burada business logic'a olan kontrolleri, servisler değişilmiyor. Her defa aynıydı ama bu konfigürasyonlar biraz Tomcat kaldırma vesaire biraz tabii ki vakt alan bir şeyler oldu. Ben bunu burada saklayacağım ve biz nöbeti videoda artık Spring Boot üzerinden bakacağız. Boot'ta bu işin ne kadar sade, ne kadar rahat edeceğimizi, ne kadar bu konfigürasyonlardan canımız kurtardığını farklarını göreceksiniz. Ben de Tomcat işlemediği için yani makinen tam konfigürasyonu yapamadım. Ona göre ben bunu deploy edemedim. Siz öz Tomcat'ınız işliyorsa Tomcat'a bunu run edebilirsiniz veyahut move'unu clean package edip herhangi bir Tomcat'ınıza bunu eledikten sonra siz de target'e yeni var düşecek bu varı götürüp deploy edebilirsiniz. Benim Tomcat'im run olsa da ben menajer app'a girmek için user password nedir bilmiyorum. Mac'da onu aktarıp tapabilmemişim hal-hazırda. Ona göre girip deploy edebilmedim. Siz eleyebilseniz eleyersiniz neticesini yazarsınız. Eleyebilmezseniz de problem değil. Çünkü bu bizim için introduction'daki webiniz işlediğini, hız formada neler, arka planda neler olduğunu bir anlayalım, görelim ki biz burada artık ezberçi yok, logikanın arka planda, background'da neler baş verdiğini vesaire anlayabilir. Bu videomuzu çok uzatmıyoruz. Bu dersimizin sonuna geldik. Nöbet dersimizde görüşmek üzere. Sağ olun, sağlıkla kalın. Hayırlı.